Sım kəndinin ən qədim məskəni, Ute məhəlləsində yerləşən, 10 hektar ərazini əhatə edən, dərinliyi 30, uzunluğu 30-40 cm olan bu daş oyuqlar hələ orta əsrlərdə burada yaşayış məskəni olduğunu sübut edir. Astara Sım kənd tam orta məktəbin direktoru, tarix müəllimi Nəbi Xalıqov bu abidələrin təxminən eramızın 6-cı əsrinə, Sasani hökmdarlarının dövrünə aid olduğunu deyir. Göstərilir ki, deməli, həmi padşahlıq dövründə bu ütü həm də pəhlivanlar meydanı olur. Bayramlar zamanı, xüsusilə gecələr ataşfaşanlıq keçirilmişler və bu uyuq daşların üzərində sarı palçıq tutub üstünə şamlanlar qurarmışlar. Böyük şamları yandırarmışlar, müasir dövrün ataşfaşanlığına bənzərmiş. Və bununla bağlı olaraq çoxlu rəvayətlər də var. Ütü meydanı daha çox padşah meydanı da deyirlər. Sım kəndinin qədim daş abidəsi olan Çarhovuz haqqında da Nəbi Xalıqovdan maraqlı məlumatlar öyrəndik. Dərinliyi 60, diametri 80 cm və 1000 litr su tutumu olan bu daş abidənin Sasani hökmdarı Xosrov Ənşirəvanın sarayının yaxınlığında yerləşdiyini diqqətə çatdırdı. Sasani dövrünə aid olan Sımda abidələrdən biri də bu Çarhovuzdur. Çarhovuz padşah evinə çox yaxındır. Yuxarıda bulaqlar yerləşir, bulaqla suyu axıdırlar, burada daş kəhrizlərlə gətirib bu kəruzun içinə salıblar və onun aşağısında da ehtimal olunur ki, vaxtilə hamam olmuşdur və o hamamdan da təmizlik üçün istifadə ediblər. Müsahibimizin dediyinə görə, 1550 tarixə malik bu daş abidə bir daha onu sübut edir ki, şərq mədəniyyəti qərb mədəniyyətinə nisbətən daha çox inkişaf edib. Tunzaliyə Quliyeva, Elviz Nəsirli, Xəbər Xətti, Astara.